Allahı tanıyaq. Gənz dostlarımızla bir arada olmaq nə qədər də xoş və sevimlidir. Sizlərlə birlikdə biz də körpələşirik dostlarım, bunu unutmayın. Bizi də aranıza aldığınız, həm söhbət etdiyiniz üçün sizə minnətdarıq. Beləcə ara sıra yanınıza, yuxunuza da gələrəm inşallah. Bu gün sizə bizi yoxdan var edəndən danışmaq istədik aləmlərin rəbbi olan Allah Taaladən. Allah Taala biz qullarını, siz körpələri, ən yaxınları, ən sevdikləri, seçdikləri olaraq qəbul edər. O hər zaman dua edərkən yanımızda, onun yolunda olarkən önümüzdə olan sevgimizə qarşılıq verəndir. Sizi hər zaman görən, hər istədiyinizi eşidən ancaq Xeyrinizə olan dualarınızı, istəklərinizi qəbul edən Allahdır. Elə isə, əziz dostlarım, Allahdan haqqınızda xeyirli olanı istəyin ancaq. O bütün insanları, körpələri, aləmləri, heyvanları, bitkiləri yaratmışdır. Hər şey onun əmri ilə, istəyi ilə həyata keçər. Ona görə biz Allaha yeri, göyü yaradan deyirik. O təkdir. Siz körpələr və biz böyüklərdən fərqli olaraq heç nəyə və heç kimə ehtiyacı olmayandır. Allah Tala Məhəmməd peyğəmbərlə göndərdiyi Quranda 114 surədən biri olan İxlas surəsində belə buyurur. Deyir ki: "Allah təkdir. Yəni yaradan ancaq odur. Ondan başqası yaratma qüdrətinə və hikmətinə sahib deyil." Allah heç nəyə ehtiyacı olmayan Saməddir. Yəni o, insanlar kimi ehtiyac sahibi deyil. Hər şeyin və hər kəsin ona ehtiyacı var. O doğmamış və doğulmamışdır. Yəni Allah Tala bunları yaradandır. İnsanlar doğulan, böyüyən, bocalan olduğu halda Allah doğulmamışdır və insan deyil. Onun bənzəri özü kimi eyni qüdrətə, hikmətə sahib olan yoxdur. Sevgili dostlarım, Allah yolunda olmaq, onun üçün yaşamaq və onun razılığını qazanmaq hər zaman hər birimizin ilk işi, vəzifəsi olmalıdır. Çünki onun yolunda olarkən insanlar həmişə doğru yolda qalar. Bu yol çətin olsa da, bəzən imtahanlardan keçsə də, ən şərəfli, ən əziz yoldur. Bu yolda olanları Allah Taala cənnəti, rəhməti və dünyada bərəkəti ilə mükafatlandırar. Məktəblərdə imtahanlarımız olduğu kimi, Allahın da qullarına aid imtahanları vardır. Bunlar ən mühüm olanları və həyatımız boyu hazırlaşdığımız imtahanlardır. Bu imtahanlarda sizin dillə desək, yağlı beş almaq üçün ilk olaraq Allahın layiqli qullarından olmalıyıq. Onun peyğəmbərlərini sevməli, həyatlarını örnək almalıyıq. Böyüklərə, xüsusilə valideynlərimizə hörmət və ehtiram göstərməliyik. Dərslərimizi yaxşı oxumalıyıq. Müəllimlərimizi, bizi öyrədənləri yaxşı dinləməliyik. Yaxşı vəzifələrə gəlmək və digər insanlara da köməkçi olmaq üçün çalışmalıyız. Yalan danışmamalı, doğru işlər görməliyik. Həm həyatımızda həm də həyatımızda təmizliyə diqqət etməliyik. Digər körpələrin ehtiyacı olanda onları da fikirləşməli, ehtiyaclarını böyüklərimizə bildirməliyik. Gözəl dostlarımız olmalı və onlara sadiq qalmalıyıq. Dinimizi, millətimizi, vətənimizi, ümmətimizi də sevməliyik, fədakâr olmalıyıq. Bəzən əlimizdə olan yeməklərdən olmayan dostlarımıza, körpələrə verməliyik hər zaman geri qalan dostlarımıza dərslərində və hər işlərində köməkçi olmalıyıq. Doğrusu, çox sədaləyib sizi də yormaq istəmirəm. Vaxtı gəldikcə bu gözəl davranışlardan sizə də bəhs edəcəyik. Beləcə Allahın sevimli qulları olaraq onun sevdiyi işləri görün. Bu həyatınız hər zaman məsum, sevgi və hörmət içində olsun. Hər biriniz Allah hamanında qalın. Hər birinizi dünyalar qədər Çox sevirik balalarım